Martonun 16-sında prokurorluq əməkdaşları və veteranlarının sosial müdafiəsinin gücləndirilməsi məqsədilə paytaxtın Xətay rayonunda inşa edilmiş 17 mərtəbəli 3 bloklu və 160 mənzilli yaşayış kompleksinin açılış mərasimə baş tutub. Açılış mərasimində bina sakinləri olan prokurorluq əməkdaşları və veteranları qarşısında çıxış edən Azərbaycan Respublikasının Baş Prokuroru Camran Əliyev tədbir iştirakçılarını təbrik edib. Nazirət çatdırılıb ki, qeyd olunan yaşayış binasının tikilməsi məqsədilə şaffaf prosedurlar əsasında prokurorluq əməkdaşları və veteranlardan ibarət qayğım mənzil tikinti kooperativ yaradılıb. Kooperativ üzvləri gözəçli şərtlərlə aylıq ödənişlərlə həyata keçirməklə mənzillərlə təmin olunub. Qeyd olunub ki, bina kompleksi sürətli liftlər, ehtiyat işıq generatoru, müasir havalandırma, isitmə-soyutma sistemləri, təhlükəsizlik kameraları, yanğın əleyhinə avtomatik reaksiya göstərən yanğın söndürmə sistemləri ilə təchiz olunub. Mərasim iştirakçıları olan prokurorluğun veteranları, gənc prokurorluq həmkarları və digər iştirakçılar yaradılan şəraitdən məmnun qaldıqlarını və göstərdən qayğıya görə prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər.